Mehriban Əliyeva intihar eləyibdi. İntihara cəhd eləyib daha doğrusu. Deməli, İlham Əliyev Rusiyaya gedəndə Mehriban Əliyevanı aparmayıbdı. Əksinə, Mehriban Əliyevanın əvəzinə deməli, Cahangir Əsgərovun qızı, Cəmilədən olan qızı Əminə ilə Rusiyaya gedib. Əminəni özü ilə aparıbdı. Əminəni özü ilə aparıbdı. Elə bir qonaqlıqdır da, ad günüdür məsələn. İndi Putin üzünə tüpürəcək, nə niyə? Putin İlham Əliyevin üzünə tüpürəcək, nə qarəcək, o öz yerində. İndi yanında uşaq olanda zat bəlkə vurmadı, döymədi eləyir də. Yəni, bəlkə də biraz uşağın yanında vurmaz, uşağın yanında belləməz, illəməz. Yəni, İlham Əliyev Rusiya Mehriban Əliyevanı aparmayıb, əksinə Cəmilədən olan qızı Əminə ilə Rusiyaya gedib. Mehriban Əliyeva bundan xəbər tutubdu, çıxıb həyətə, çox əsəbləşibdi, həyətə çıxıbdı və mühafizəçilərin 5 metrə yanında bıçağı çıxardıb damarlarını doğramağa başlayıb. Birinci bıçağı Mehriban Əliyeva çəkə bilibdi, kifayət qədər də o it qanından çıxarda bilibdi, amma ikinci bıçağı çəkəndə mühafizəçilər tutubdu, Mehribanın daha çox damarlarını kəsməsinə imkan verməyibdi. Deməli, dəyərli vətəndaşlar,